Daxili İşlər Nazirliyinin Baş Dövlət Yol Polisi İdarəsi qeyri-iş günlərində xidmətin təşkili ilə bağlı əhaliyə müraciət edib. Müqəddəs Ramazan bayramı ilə əlaqədar qeyri-iş günlərində polis, o cümlədən Dövlət Yol Polisi gücləndirilmiş iş rejimində xidmət aparacaq kiriş günlərində nəqliyyat vasitələri sahiblərinin və sürücülərin altıdaq vaxtlarının daha çox olması nəzərə alınaraq nəqliyyat vasitələrinin texniki baxımdan keçirilməsi üçün paytaxtın Saburçu və Qara Dağ rayonları arasında yerləşən texniki müayinə mərkəzləri 24 saat habelə nəqliyyat vasitələri ilə bağlı qeydiyyat hərəkətlərinin aparılması və təyin olunmuş imtahanların keçirilməsi məqsədi ilə Baş Dövlət Yol Polisi İdarəsinin qeydiyyat imtahan idarəsi eləcə də respublikanın digər şəhər və rayonlarındakı regional qeydiyyat İmtahan və texniki baxış şöbələri bayram günləri saat 09:00-dan 18:00-ədək fasiləsiz olaraq fəaliyyət göstərəcək. Vurğulanıb ki, nəqliyyat vasitələrinin sahibləri və sürücülər asudə vaxtlarını və yaradılmış imkanları dəyərləndirərək istər qeydiyyat imtahan, istərsə də texniki baxışla bağlı adi iş günlərində olduğu kimi Dövlət Yol Polisinin aidiyyəti qurumlarına müraciət edə bilərlər.